Çox rast gəlinən ürək bulanma təkcə hamiləliyi və zəhərlənmənin əlaməti deyil. Ürək bulanmaların səbəbləri fərqli ola bilər. Bu, qastrit, kolit, xora, enterokolit, mədə və 12 barmaq bağırsağın iltihabı xəstəliklərinin də simptomları ola bilər. Səhər tezdən qalxan kimi ürək bulanma, öd durğunluğu, öd şirəsinin mədəyə axması zamanı olur. Xüsusən səhərlər və uzun müddət ac qaldıqda, istiotlu, acı qidalar yedikdə, axşamlar ağır, quru və qızardıqda, Qızardılmış yeməklərdən sonra ürək bulanmalar, öd və öd yollarının problemi, öd durğunluğu, mədəaltı vəz pankreatiti və xoraların göstəricisi ola bilər. Bundan əlavə, hipertonik kriz, arterial təzyiq qalxanda da ürək bulanma və qusma olur. Baş ağrısı ilə yanaşı ürək bulanma, miqren və klaster baş ağrılarında, kəllə beyin travmaları, şişləri və xəstəliklərində olur. Ciddi ürək bulanma, baş gicəllənmə, baş ağrısı beynin iltihabı xəstəliyi olan qorxulu meningitin əlaməti ola bilər. Ürək bulanma, beyin qan dövranının pozulması, insult əlaməti kimi də bilinir. Bədənin və qara ciyərin intoksikasiyası zamanı da ürək bulanma, eləcə də virus xəstəlikləri, rotavirus, bağırsaq qripində qusma, ishal yol yoldaşıdır.